və eşşey nağılı. Biri var idi, biri yox idi. Qoca arabaçının bir atı, bir də eşşəyi vardı. O hər iki heyvanı ən tövlədə saxlayırdı. Lakin at cavan olduğundan ona eşşəydən daha çox yem verirdi. Ona daha çox qayğı göstərirdi. Amma yoldaşı kimi dəyərlisi olmadığını bilən eşşək heç bir narazılıq bildirmədən quru ot taxıl yerinə köşəyə yirdi. Hər iki heyvan bazara gedəndə arabaçı atını yormamaq üçün onu eşşəkdən az yüklərdi. Eşyəyə nəsə heç yazığı da gəlmirdi. Bir müddət keçdi. At böyüdü, gözəlləşdi, daha möhkəm və sağlam oldu. Eşək isə zəifləyib əldən düşmüşdü. Bir gün bazara gedəndə sahibi eşəyi yenə həmişə kimi çox yüklədi. Atın yəhər nəsə cəmi 2 kisə bağladı. A A, indi mən də hələ gedə bilmirəm, - dedi eşək zarıldadı. Bu gün çox səyif, ayaq üstə çətin dayanıram. Əgər mənə biraz köməy etsən, mən davam gətirə bilərəm. Mənim yükümdən biraz götürə bilərsən? eşək dedi. Bunu eşəkdən at. Eşək üstən aşağı baxdı. Öz-özünə fikirləşib dedi. Ağamız bilir ki, sən ağır yük götürən heyvansan. Ona görə də səni ağır yüklə Gərəsən nəçpatdan ağır yüklənəsən. Bir az gedəndən sonra yaslı eşək duruxdu. Bir az sonra sağ dayandı. Gözləri bərələrək dili çölə çıxdı. Xoş etrə, məni eşid. Əgər mənə kömək etməsən, mən bazara çətin çataram. Eşiyin bu vəziyyətinə acımayan yekəxana at ona belə cavab verdi. Yaramaz, gəl sən bu dəfədə gedə bilərsən. Lakin bir neçə gün absatdımdan sonra eşək yerə yıxılarak öldü. Arxada göbələk yığan eşəyin sahibi heyvan yerə yıxıldığını görüb tez qaçaqaça -qaça gəldi. Ey yazığı heyvan dedi. O mənə neçə ildir çox yaxşı xidmət eləyirdi. Yükü də çox olurdu. Sonra o ata tərəf çünərək dedi. Gəl bura, indi gələr yoldaşının yükünü də sən aparasın. O eşəyin yükünü də ata yüklədi. At yol gedə-gedə öz-özünə dedi. Gərək mən eşək sağlanda ona kömək eləyəydim. Biraz artıq yük mənə ziyan eləməzdi. İndi isə iki dəfə artıq yük daşımalıyam. Yaxşı deyiblər ki, sonrakı peşmançılıq fayda verməz.